Hoş gördük. Bugün biz riyaziyyat fənnindən açıq dərs veririk. Mövzumuz tutumun ölçülməsi ilə bağlıdır. Tutum haqqında bundan əvvəlki dərslərimizdə biz artıq məlumat əldə eləmişik. Tutum nədir? Tutum nəyin ölçü vahididir? Tutumun ölçü vahidləri hansılardır? Litr, millilitr. Litr daha böyük ölçü anlayışıdır. Millilitr isə daha kiçik ölçü vahididir. Aha, indi gəlin ekrana baxaq. Ekran sizdə görsənir. İstəyirəm sadə şəkillərlə, xatırlatmalarla tutumla bağlı məsələlərimizə keçməmişdən öncə bunları bir xatırlayaq. Diqqətlə baxırsınız. Deməli, 1 litr neçə millilitrə bərabərdir? Baxırıq. 1 litr 1000 millilitrdir. Aha. Daha kiçik anlayışlar da var, daha kiçik ölçü anlayışları da var. 2-də 1 litr, kəsrlə ifadəni də artıq biz bilirik, kəsrlə ifadə eləməyi də bilirik litri. 2-də 1 litr və ya yarım litr adlanır. Nuran buyur, 2-də 1 litr nəyə bərabərdir? Nuran? 500 millilitrə müəllimə. Əla. Deməli, 1 litrlik qabı doldurmaq üçün bizə nə qədər yarım litrlik qab lazımdır? Nuran. 2. Əla, çox sağ ol, təşəkkürlər. Aha, digər hissəyə baxırıq. Yazılıb 4-də 1 litr, bərabərdir 250 millilitr. Deməli, kim deyər, 1 litrlik qabı doldurmaq üçün 250 millilitrlik qablarla nə qədər qab lazımdır? Emin buyur, əl işarəsi qoymuşsan. Emin? 4. Əla, deməli 4 250 millilitrlik qab lazımdır ki, 1 litrlik qabı doldura bilək. Bunları da xatırladıqdan sonra istəyirəm keçək riyaziyyat kitabında səhifə 88-dəki məsələlərin həllinə. Kim deyər uşaqlar, məsələlər hansı üsullarla həll olunur? Bu barədə kim məlumat verə bilər? Xanım buyur, məsələləri həll eləməyin hansı üsulları var? Xanım? Xanım, məni eşidirsən? Xanım buyur. Vasif buyur. Mənə vurmayla, bölməklə. Yox, hansı üsulları var? Üstə gəlməklə. Yox, o əməllərdir. Onsuz da riyaziyyat o əməllərsiz təsəvvür edilə bilməz. Məsələni həll edin. Buyur. Əməllə tətbiq etməsilə, məntiqi seçməklə, dadral qurmaqla, siyahı tutmaqla, ardıcıl qurmaqla, sonuncu məlumatdan başlamaqla, təmizlə modeli ilə həlləş qurmaqla. Əla, afərin sənə Fərid. Bəli, bu üsullardan istifadə eləyərək məsələni həll eləyə bilərik. Bugün sizlə yenə də qeyd edirəm səhifə 88-dəki məsələləri həll eləyəcəyik. Baxaq məsələn 1-ə. Məsələ 1-də deyilir. Məsələ 1-də nə deyilir? Diqqətlə baxaq ekrana. Məsələ 1-də deyir, Minayə nənə isti yay günlərində nəvələrinə limonat hazırlayır. O, hər 2 litr suya 200 millilitr limon şirəsi və 400 millilitr şərbət əlavə edir. Minayə nənə 400 millilitr limon şirəsinə nə qədər su, nə qədər şərbət əlavə etməlidir? Alınan limonadın miqdarını litr və millilitrlərlə ifadə edin. Məsələyə keçməmişdən qabaq istəyirəm ki, sizlə bir balaca limonadın faydaları haqqında danışaq. Uşaqlar, limonadın faydaları haqqında kim nə bilir, kim nə deyə bilər? Baxım, görüm kimlər əl qaldırıb. Aha. Əliyeva Zəhra. Əliyeva Zəhra. Buyur, Əliyeva Zəhra. Nə deyə bilərsən limonad haqqında? C vitamini özü də insan üçün xeyri var. Məsələn, C vitamini olmayan bir insan C vitamini su ilə hazırlanır. Bunun üçün də insanlar C vitamini hər gün qəbul eləməlidirlər. Və C vitamini olmayan bir insanda xəstəliklər baş verir. Ən çox dəri və dişlərində müxtəlif xəstəliklər olur. İnsanlar C vitamini çatışmamazlığı daha çox yaylarda yaylarında əziyyət çəkir. Aha, təşəkkürlər Zəhra. Başqa kimin əlavəsi var? Baxım əl işarələrinə. Quliyə Vaysun, buyur. Mənim ürək damar xəstəliklərinə qarşı faydalıdır.
Sonra içinde açık hocam tesiriyle derdaşı kırışları da karşı gelir ve insanların derlerini daha zaman görüşmesine kömek edir. Kanda şekeri tenzimleyen tesiri ile şeker hastalığı mübazede bu vitaminin mühim yeri var. Əla, əla, təşəkkürlər. Başqa limonadın faydalarından, yəni C vitaminindən əlavə limonadın hansı faydaları var insan üçün? Təbii ki, burada söhbət limondan hazırlanmış limonaddan gelir. Mən belə başa çıxdım sizin məlumatlarınızdan. Çünki C vitamini deyəndə ağlımızda sitrus bitkiləri gəlir, yəni ən əsas da limon gəlir. Ən çox da limonad limondan hazırlanır. Vasif, buyur, sənin nə əlavən var? El işarəsi qoymuşam. Təbiindəki sitrik görüşüsü cüzdələrlə mübarizədə mühüm rol oynayır. Soyuq dəymə və qrip kimi soyuq dəymə xəstəliklərində profilaktiv təsir bağışlayır. Ağız və dişlərdə bakteriyaları öldürməkdə rahat, dərin, qoxsuz bir nəfəs salmağa təsir edir. Toksinlərin xarici edilməsində kömək edir. Sakitləşdirici təsiri var. Böyrəklərdə daşın yaranmasının qarşısını ala biləcək təsiri var. Ürək qalmasının qarşısını alır. Əla, təşəkkürlər Vasif bu gözəl bilgilərin üçün. Ümid edirəm, həm mən faydalandım, həm də uşaqlar faydalandılar. Bəs yaxşı uşaqlar, faydalarından danışdınız. Yəni, biz bilirik ki, Nizami Gəncəvi də çox gözəl qeyd edir ki, birinci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Yəni, yəqin ki, limonada da həddindən artıq çox istifadə eləyəndə bunun da insan orqanizminə müəyyən təsirli da. Yəni, müəyyən zərərli təsirləri olur. Zərərli təsirləri haqqında kimin məlumatı var? Kim danışa bilər? Baxın, bilənlər əl işarəsi qoysunlar. Aha, baxaq. Cəbiyev Yusif, buyur. Limonadın insanlara... Limonadın insanlara xeyri var, ziyanı var ki, limonad qocalara, yaşlılara deyək, yaşlılara ziyandır. Çünki onun içində turş olur. Onun səbəbiylə də evdə olan limonad. Onun evdə hazırlanan limonadlar, aha. Limonad xeyirdir. Aha. Bəs zərəri nədir? Zərərindən demədin heç. Evdə hazırlanan limonad təbii ki, hazır alınan limonadlardan çox faydalıdır. Amma bəs zərəri nədir? İnsanlara hansı zərəri var? Orqanizmə ziyan vurur. Necə ziyan vurur? Çox turşdur. Aha, turşuluq nəyə ziyan vura bilər? Yaş, xüsusən də yaşlılarda təzyiq problemi olur, düzdürmü? Orqanizmi tez qocalır. Aha, orqanizmi tez qocaldır. Həlaxus da yaşlı insanlarda təzyiqi həddindən aşağı artıq aşağı sala bilər. Bu da insan orqanizminə zərərlidir. Ona görə də düzgün qeyd edirsən ki, limonaddan, yəni az miqdarda, yəni normasında istifadə eləmək daha məsləhətlidir. Aha, limonad haqqında da gözəl məlumatlar verdiniz uşaqlar, təşəkkürlər. Gəlin, indi keçək məsələmizin həllinə. Məsələnin yuxarıda kitabda görürsünüz qeyd olunub ki, məsələni cədvəl qurmaqla həll edin. Düzdürmü? Artıq mən cədvəli istəyirəm sizinlə birlikdə tərtib eləyək, daha doğrusu deyin mənə görüm. Cədvəl tərtib eləyəndə cədvəldə hansı bölmələri qeyd eləməliyik? Cədvəlimiz neçə sütundan ibarət olmalıdır? Kim deyər? Baxıram, əl işarəsi qoyursunuz. Əla. Nuran, buyur. Nuran, buyur. Məlumə, sütunu 4 sütundan ibarət olur. Nədir? Birinci sütuna limon şirəsi, ikinci sütuna su, üçüncü nədir? Sütuna şərbət və dördüncü sütuna alınan məhlul, yəni limonadı yazırıq. Əla, gəlin yazaq birlikdə. Baxaq, uşaqlar, ekranı görürsünüz. Deməli, limon şirəsi bizə nə qədər verilib məsələmizdə? 200 ml. Su 2 litr, şərbət 400 ml. Ümumi bu, yəni bu məhsulları birlikdə bir-birinə əlavə eləyəndə sonda nə qədər limonad alınıb? Baxırsınız mı cədvələ? Toplasa? 600 ml. Aha. Aha, gəlin birlikdə aşağıda da yazaraq bunları toplayaq, birlikdə baxaq.
Buradan da yaza bilərik. Gəlin yazaq. Deməli 200 ml üstə gəl 2 litr üstə gəl 400 ml. Düzdürmü? Aha, biz demişik ki, birinci kiçik daha eyni ölçü vahidləri bir toplanır. Daha sonra isə digərinin üstünə əlavə olunur. Birinci nəyi topluyuruq burada? 200 ml-lə 400 ml-i topluyuruq. Toplamda nə qədər eləyir? 600 ml. Hay Allah. 2 litrin də üstünə 600 ml gələndə eləyir neçə? 2 litr 600 ml. Aha. A variantında, məsələn A variantında bizdən nə soruşulur? Məsələdə bizə nə deyir? Məsələdə deyir ki, Minayə nənə 400 ml limon şirəsinə nə qədər su, nə qədər şərbət əlavə eləməlidir? Gəlin bunları cədvəlimizdə qeyd edək. Deməli, limon şirəmiz nə qədər oldu? 400 ml. Uşaqlar, burada fikir verəcəyiniz xüsusi, yəni fikir verəcəyiniz məqam nədir? Əvvəlki limon şirəsi ilə sonradan bizə verilən limon şirəsi arasında fərqi tapmalıyıq. Əl işarəsi qoyursunuz, baxın. Deyin mənə görüm, limon şirəsinin miqdarı nə qədər artıb? Telman, buyur. Telman, əl qaldırmışsan, buyur. Limon şirəsinin miqdarı nə qədər artıb, Telman? 200 milli idi, 400 milli olub. Nə qədər artıb? Neçə dəfə? Neçə dəfə artıb? Əla. 2 dəfə. 2 dəfə artdığı üçün biz suyun, şərbətin də miqdarını o qədər artırmalıyıq. İndi baxaq. Deməli, su nə qədər olacaq uşaqlar? 2 litr idi. Olacaq neçə? 4 litr. Şərbət 400 ml idi. İndi nə qədər olmalıdır? 2 qat. Əla. 400-ün 2 qatı 800 ml eləyir. Gəlin indi uşaqlar. Bu məlumatlarla əsasən sonda nə qədər limonad alındığını birlikdə tapaq. Deməli, birlikdə topluyuruq 400 ml, üstə gəl 4 litr, üstə gəl 800 ml, bərabərdir. Gəlin birinci dedik ki, kiçik ölçü vahidlərini toplayaq. Emin, 400 ml-lə 800 ml-i toplayanda nə qədər eləyir Emin? 400 ml-lə 800 ml. 400 ml-nə 800 ml-i. 12. 1 litr 200 ml. Əla. Yəni 12 nə? 1200. 1200 müəllimə. 1200 ml. Uşaqlar, biz bilirik ki, 1200 ml-nin yəni 1200 ml-i də litrə çevirməliyik. Düzdürmü? 1200 ml-in içində neçə litr var? Bəli, bəli. Neçə litr var? 1 litr. 1 litr. Aha, toplamda nə qədər eləyəcək? Sonda nə qədər eləyəcək? 500 ml. Deməli, sonda alınır 3 litr 200 ml. Aha. Əla. Deməli, Minayə nənə limon şirəsini 400 ml artırsa, bizə lazım olacaq 4 litr su, 800 ml də şərbət. Biz də veriləni tapdıq. İndi gəlin bu məsələnin ikinci hissəsinə keçək. Məsələnin ikinci hissəsində bizə nə deyilirdi? Diqqətlə baxaq. Məsələdə deyilir ikincidə. Minayə nənənin 8 nəvəsinin hər biri 300 ml limonad içsə, 200 ml-lik limon şirəsindən hazırlanmış limonad onlara çatarmı? Uşaqlar, biz 200 ml limonadda limon şirəsindən nə qədər tapdıq? Neçə 50 litr limonad var 200 ml-dən? Nə qədər limonad alınıb sonda? 2 litr 600 ml alınıb. Düzdürmü? Aha. İndi gəlin görək, həmin alınmış limonad 8 nəfərə çatarmı? 8 nəfərin də hər biri içməlidir 300 ml. Gəl, birinci neyin əməliyik? Kim deyər? Əl işarəsi qoyursun. Əl işarəsi qoyuruq. Kim birinin danışmasın? Əl işarəsi qoyuruq. Mən sizə müraciət eləyəcəm. Baxım, görüm kimlər əl qaldırıb. Əl işarəsi qoyun ki, müraciət eləyə bilim sizə uşaqlar. Eyni uşaqlar əl işarəsi qoymasın. Fərqli, aha, Fikriyə də əl qaldırdı. Aha, Fikriyə, birinci neyin əməliyik? Müəllim,
havası var. 8 havası da 300 limonat içecek. Ona göre de 8 nəfəri 300 mililitre vururum. Aha, deməli 8 nəfərin içdiyi limonadı vurmalıyıq nəyə? 8-i vurmalıyıq. 300 mililitre vurmalıyıq, düzdür. Bircə dəqiqə, həmin slaydı mən açım. Bircə saniyə. Həmin 2400. Nə qədər eləyəcək uşaqlar? 8-i 300-ə vuranda nə qədər eləyir? 2400 mililitr. Aha, bircə saniyə açacağım. Nə qədər eləyir uşaqlar? 2400 min. Aha, gəlin yazaq. Aha, deməli nə edirik? 8-i vururuq. 8-i vururuq 300 mililitrə. Eləyir nə qədər? Eləyir 2400 mililitr. Onu da çıxırıq. Litr və mililitrə alınır nə qədər? 2 litr 400 mililitr. 2 litr 400 mililitr. Əla. Biz əvvəldə qeyd elədik ki, Minayə nənə 200 mililitrlik limon şirəsində nə qədər limonad əldə eləmişdi? 2 litr 600 mililitr. İndi gəlin görək, həmin limonad bu uşaqlara çatacaq mı 8 nəfərə? Neyniyərik? 2 litr 400 mililitri çıxar. Müəllimə, 5 litr 200 mililitrdən çıxarırıq. 2 litr 400 mililitri. Əla, çıxaq. Deməli, çıxma qaydasını necə aparırıq? Litrdən litr çıxılır, mililitrdən də mililitr. Top nə qədər eləyir sonda? 200 mililitr. 200 mililitr. Əla, 200 mililitr. Deməli, nə nəticəyə gələrik? Cavabımız nə olacaq? Müəllimə, artıq da qalar 200 mililitr. Aha, deməli... 8 nəfərə limonad çatar. Çatar. 200 mililitr da artıq. Və 200 mililitr artıq qalar. Əla. Tapdıq ki, limonad 8 nəfərə çatır. Hələ üstə gəl, 200 mililitr də artıq qalır. Bu məsələni də yekunlaşdırdıq. İndi gəlin keçək uşaqlar. İkinci məsələmizə, ikinci məsələmizdə görək nədən gedir söhbət. Məsələ 2-yə baxırıq. İstəyirəm məsələ 2-ni mənə oxusun. Bircə dəqiqə görüm kim var. Aha. Nihat, ikinci məsələni oxu, zəhmət olmasa. Məsələ 2-ni. Nihat. Buyur, Nihat. 5 litre qarışıq. Şir meyve şirəsini, 5-də 2-si moruq, 5-də 1-i gilos qalanı isə əri şirəsidir. Əri şirəsi nə qədərdir? Aha, gəlin məsələmizə baxaq. Deməli, 5 litr bizdə meyve şirəsi var. Meyve şirəsi də qarışıq verilib, yəni tərkibində bir neçə meyvələrin birləşimi var. Diqqətlə baxaq. Aha, məsələmiz buydu. 5 litr qarışıq meyvə şirəsinin 5-də 2-si moruq, 5-də 1-i gilas, qalan isə əri şirəsidir. Əri şirəsi nə qədərdir? Kim deyər uşaqlar, bunu necə tapa bilərik? İstəyirəm Məmmədli Yusif cavab versin. Əl qaldırmır. Niyə Yusif? Buyur Məmmədli Yusif. Məmmədli Yusif, necə həll eləyərik? Aha, necə həll eləyə bilərik Yusif? İkinci məsələni necə həll eləyəcək? Müəllimə, ikinci məsələni 5 litrin neçə mililitr olduğunu tapacaq. Əla. Aha, 5 litr neçə mililitrə bərabərdir? 5 mililitrdir, müəllimə. Əla. Deməli, yazırıq. 5-də 2 hissəsini tapmaq üçün də 5 minə birinci 5-ə bölüb, sonra 2-yə vurmalıyıq.
Aha. Deməli, 5 litrin 5-də 2-sini tapmaq üçün nə etməliyik? 5 litri çevirmişik, artıq 5000 mililitr tapmışıq. 5000-i böləcəyik neçəyə? Kəsirin məxrəcini də göstərən ədədə. Yəni 5-ə böləcəyik. Neçə eləyir uşaqlar? 1000. 1000. 1000-i nə edəcəyik bəs? Aldığımız hissəni isə 1000-i də vuracağıq 2-yə, müəllim eləyəcək 2000. 2000 nə? Millilitr. Millilitr. Bəs 2000 millilitr fərid nə qədər eləyər? Mənim 2 litr. 2 litr. Əla. Deməli tapdıq ki, 5 litr meyvə şirəsinin 2 litri moruqdur. Düzdürmü? Baxırsınız, ekranda da görsənir. İndi nəyi tapmalıyıq? 5-də 1 hissəsini, düzdürmü? Gəlin görək, 5-də 1 hissəsi nə qədər eləyər? 5-də 1 hissəsini tapmaq üçün nə etməliyik? Müəllimə 5-də 1 hissəsini tapmaq üçün. Fərid cavab versin. Fərid, buyur sən cavab ver. Çox sağ ol, Məmməd. Mən 5 litr çevirəcəyim millilitrə. Eləyəcək 5000 millilitr. Onu da böləcəyik 5-ə, eləyəcək 1000 millilitr. 1000 millilitr də vuracaq 1-ə, eləyir 1000 millilitr. Əla. Yəni o da nəyə bərabər olacaq? 1 1000 millilitr nəyə bərabərdir? 1 litr. Əla. 1 litrə bərabərdir. Artıq baxırsınız. Deməli 5 litrin 5-də 1-i gilası tapmaq üçün Fərid artıq dedi. Tapdıq ki, deməli 5 litrin neçə litri gilasıymış? Gilas suyuymuş. 1 litri. Düzdür mü? Əla. Uşaqlar, sonda məsələdən bizdə nəyi soruşur? Ərik şirəsi nə qədərdir? Biz moruq şirəsini tapdıq 2 litr. Ərik şirəsini də tapdıq, gilas şirəsini də tapdıq 1 litr. Kim deyər? Ərik şirəsi nə qədər olar? Kim əl qaldırıb? Baxın. Ərik şirəsi nə qədər olar? Rüqiyə buyur, Qasımova Rüqiyə. Mənim ərik şirəsindən çıxacaq. Aha. 2 litri. 2 litri və? Və 1 litri. Əla. Nə qədər eləyəcək sonda? 5 litr. 5 litrdən çıxanda 2 litrdən 1 litri nə qədər eləyəcək? 2 litr. Əla. Deməli, ərik şirəsi nə qədər oldu uşaqlar? 2 litr. Deməli, bizdə 2 litr ərik şirəsi oldu. Əla. Bununla da məsələmiz yekunlaşdı. İndi uşaqlar, istəyirəm ərik şirəsi, ümumiyyətlə bu meyvə şirələrində adı gedən meyvələr haqqında mənə ümumi məlumat verəsiniz. Bunların faydaları haqqında kimin məlumatı var? Moruğun faydasından kim məlumatlıdır? Kim deyə bilər moruq necə meyvədir? Yəni, nəyə faydası var? Kimin məlumatı var bu barədə moruq haqqında? Aha, görüm kimlər əl qaldırıb. Xanım buyur, moruq haqqında nə bilirsən? Moruq boğaz ağrılarını, ağız yaralarını sağaltmaq üçün də faydalıdır. Sonra qızdırma xəstəliklərini aradan qaldırmaq üçün də istifadə olunur. Aha, əla, təşəkkürlər. Başqa kimin məlumatı var moruq haqqında? Ələkbər buyur, sən də məlumat ver moruq haqqında. Moruğun hansı faydaları var? Aha, buyur. Ələkbər, biraz tez. Mənə moruq, çiv və kan vitaminləri daşıyır. Əla. CK vitamini nəyə faydalı? Moruq. Aha. Başqa? Moruq. Moruq yumuşaltma və aha, boğazı yumuşaldır. Moruqdan ən çox valideynlər nə vaxt istifadə edir analarımız? Əsasən bizə soyuq olanda, düzdürmü? Moruq mürəbbəsindən sizə isti çay hazırlayırlar.
Aha, onun nə kimi faydası var? Ələkbər qeyd elədi ki, boğazı yumuşalda bilir. Boğazı yumuşa, yəni öskürək vaxtı, angina olanda, əsasən də boğaz xəstəliklərində. Moruğun boğazı yumuşatma kimi bir özəlliyi var. Moruq qızdırmanı da salır. Hə, Allah, qızdırmanı salır, insanı tərlətmə. Düzdür, çünki qızdırmanı necə sala bilir? Çünki tərlətmə xüsusiyyəti var, insanı tərlədə bilir, tər vasitəsilə. Artıq istəyik bədənimiz. Aha. Əla, əla, düzdür uşaqlar, əla. Yaxşı, gilas haqqında kimin məlumatı var? Gilas haqqında kim nə deyə bilər? Gilas haqqında kimin məlumatı var? Gilasın hansı faydaları var? Aha, Məmmədli Yusif. Məmmədli Yusif, buyur. Məlimə, belə bir fikir var ki, faydalı qidaların dadı xoşa gəlməz olur. Ancaq bir çox meyvə kimi gilas da bu fikrin doğru olmadığını sübut edir. Çünki gilas həm dadlıdır, həm də sağlamlıqla bağlı onlarla problemin həllində kömək olur. Mütəxəssislər bildirirlər ki, 20 ədəd gilas orqanizmə bir ədəd aspirin kimi təsir göstərir. Lusiana Universitetinin Luciana Universitetinin professorlarının apardıqları araşdırma göstərib ki, gündə 2 dəfə gilas şirəsi içmək yuxu problemlərini həll edir. Bu baxımdan gilas şirəsi yuxu gətirici dərmanlardan daha təsirlidir. Təşəkkürlər, Yusif. Başqa hansı faydaları var uşaqlar? Mən də istəyirəm, bir aspirin qeyd elədi Yusif ki, aspirin funksiyasını yerinə yetirir. Aspirin də nə deməkdir? Qanı təmizləyir, qandakı şəkəri miqdarını azaldır, qan durulducu vasitədir. Eləcə də immun sistemini gücləndirmək üçün də çox faydalıdır. Əbəs yerə deyil ki, bizdə, bizim yəni azərbaycanlılar ən çox da bizdə var ki, xalq təbabətindən gələn insan xəstələnəndə ya ona gilas, yəni vişnəli deyək ki, mürəbbə verirlər, moruqlu mürəbbələrlə bu vasitəsilə insanı tərlətdiyi üçün, tərlətmə xüsusiyyəti olduğu üçün xəstəliklərə qarşı da mübarizədə çox əhəmiyyətli bitkilərdir. Təşəkkürlər. Bizim məsələmizdə ərik barədə də, ərik də daha doğrusu ərik şirəsindən söhbət gedir. Əriyin faydaları haqqında istəyərdim mənə məlumat verərsiniz. Kim məlumat verə bilər ərik barədə? Nihat buyur. Nihat buyur. Ərik haqqında nə bilirsən? Ərik sarı rəngdə olur. Aha. Çox şirindir və dadlıdır. Vitamini çox olur. Düzdür. Bəs hansı xəstəliklərə qarşı ərik haqqında, ərik hansı xəstəliklə mübarizədə insanlara kömək olur? Kim deyə bilər bu barədə? Məlim, mən deyim. Buyur, Qasımova Rüqiyə, əlbəttə buyur. Məlim, ərikdən insanlar qəbz olanda ərikdən yeyirlər. Düzdür, qəbizliklə mübarizədə ərik çox əvəzsiz rol oynayır. Afərin, təşəkkürlər. Telman, sən nə deyə bilərsən ərik haqqında? Ərik başqa hansı xəstəliklər üçün faydalıdır? Telman, aha, ərik hansı xəstəliklərə qarşı faydalıdır? Aha, Telman cavab vermir. Uşaqlar, ərik bundan başqa ürək qan damar sisteminin xəstəlikləri üçün də əvəzsiz rola malikdir. Uşaqlar, dərsimiz burada yekunlaşır. Artıq dərsimizi bitiririk. Çox sağ olun dərsdə iştirak elədiyinizə görə. Minnətdaram hər birinizə. Ev tapşırığı olaraq sizə səhifə 88-də 5-ci və 6-cı tapşırıqları verirəm. Onu yerinə yetirəcəksiniz. Ümumi şifahi şəkildə qiymətləndirmə aparsam, bu dərsdə çox aktiv olan uşaqlar da var idi. Təbii ki, səssiz çıxmayan uşaqlar da vardı öz yerində. Aktivlərimiz Vasif idi. Vasif, Cəbiyev Yusif, Xanım, Telman, Quliyeva Aysun, Emin, Fərid, Fikriyə, Nuran,
Nihat, Qasımova Rüqiyə, Əliyeva Zəhra, Məmmədli Yusif. Hər birinizə təşəkkürlər, uşaqlar. Çox sağ olun. Minnətdaram sizə açıq dərsimizdə iştirak elədiyinizə görə. Dərsi burada yekunlaşdırıram. Aha, biz istədiyimiz nəticəyə nail olduq. Həm sağ olun, müəllimə. Siz sağ olun. Həm tutumla bağlı yenidən təkrarlamış olduq. Həm də ki, müəyyən bitkilər haqqında da, bitkilərin faydaları haqqında da məlumat əldə elədik. Təşəkkür edirəm hər birinizə uşaqlar. Sağ olun, salamat qalın. Görüşənədək. Hələlik. Sağ olun. Hələlik, sağ olun.